Bəh, bəh, bəh. Gəldi may ayı. Və may ayının da ən gözəl gülləri. Kalina, Buldeniş, el arasında qar topası. Bunun görünüşünə görə qar topaları adlandırırlar. Elə Kalina, Buldeniş də qar topası deməkdir. Şəhərdə isti yerlərdə biraz asfalt olan yerlərdə artıq tam açıb. Amma burada hələ indi açır. Bəzi budaqlar görsələr, topalar balacadır. Yaşıldı. Tam açanda bax. Tam açanda lap ağappa olacaq. Belə bir ağacdır. Xaçmazda çəkirəm, Çiləgir kəndində. Bu ağacın tinglərin gördüm o günü. Xaçmaz Quba yolunun başlanğıcında qoyub satırdılar. Xaçmazdan Qubaya gedən yolun sağında gül dünyasıdır, çiçək dünyasıdır, belə bir yer var idi. Orada satırdılar. Yəni, super bir mənzərədir. Rəsul Bek də gəldi. Rəsul, xoşu gəlir bu güllərdən? Xoşuna gəlir? Xoşuna gəlir. Həmişə may ayında mən bu ağacı çəkirəm hər il. Bu il biraz budanıb ağac. Belə bir ağacdır bax. Neçə ildir anakilı bula? Bu ağac neçə il ağac olar təxminən? Su 30 il olar ha? Uzun ömürlüdür. 30 ildir elə bax. Yeni budaqlar çıxır, belə saxlanılır. Ağacın dibindən çıxan əkmək olar, budağın kəsib əkmək olar, bitər bunlar. Neyse, bu qədər. Burada yekunlaşdırıq. Super görüntüdür, super.